ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله اما بعد Baqara surəsindən alınan faydaları davam etdiririk. Baqara surəsi 3-cü ayədə qalmışıq. Əlləzîne yu'minûna bil-ğaybi və yuqîmûnaṣ-ṣalāta və mimmə rzaqnâhum yunfiqûn. Müttəqilərin vəsfi keçir bu ayədə. O kəslər ki, qeybə iman gətirərlər və namazı iqamə edərlər və onlara verdiyimiz ruzidən xərcləyərlər. Və bu ayənin sonuncu hissəsi: "Və min mərazəqnahum yunfiqūn." Onlara verdiyimiz ruzidən xərcləyirlər. Yəni müttəqilərin vəsillərindəndir ki, onlar həm qeybə iman gətirir, qeyb məsələlərinə, həmçinin namazı doğru, düzgün şəkildə, tələb olunan formada yerinə yetirirlər və həmçinin Allah Taala'nın onlara verdiyi ruzidən xərcləyirlər. Əgər onlar belə edərlərsə, Quran onlar üçün hidayət olur. Yəni onlar Qurandan faydalanırlar. Və onun kitabında xərcləməyə həvəsləndirmək haqqında bir çox yerdə də gəlmişdir. Və bu da bunun əhəmiyyətini bildirir. Və Allah Taala xərcləməyə həvəsləndirdikdən sonra Vəqara surəsi 195-ci ayədə buyurur ki: "Və öz əlinizlə özünüzü təhlükəyə atmayın." Öz əlinizlə özünüzü təhlükəyə atmayın. E, deməli, burada əsas, yəni bu ayəyə gəlib İbn Abbas radiyallahu anh-dan gəlir ki, Allah yolunda xərcləməyə aid Əgər, yəni siz Allah yolunda xərcləməkdən çəkinsəniz, düşmən sizə üstün gələr və sizin kökünüzü kəsər. Yəni sizin əlinizdə olanı alır və bununla nə qədər canların ölməsi, ruhların çıxması hasil olar. Yəni çoxlu qətillər hasil olar. Yəni sizə əlinizdə olan malları da götürərlər. Yəni onlar Allah yolunda xərcləmədikləri üçün elə bil -el -el ki özlərini təhlükəyə atmış sayılırlar. Və insanların məsləhətlərinin ayaqda qalması zəiflərin qayğısına qalmaqla olur. Kasıb, dullar, miskin, yetim, yolçu, yəni müsafir və həmçinin digər məsləhətlər də Allah yolunda xərcləməklə ayaqda qalır. Və burada Allah Taala xərcləmək haqqında buyurur ki, və min mərazaqnahum yunfiqun onlara verdiyimiz ruzidən xərcləyirlər. Və burada qeyd olundu ki, min mə yəni onlara verdiyimiz ruzinin bir hissəsindən. Yəni hamısından yox bir hissəsindən, amma bəziləri isə gətirir ki, ümumməliyi bildirir. E, və amma daha yaxın olan odur ki, e, bir hissəsini xərcləyirlər. Yəni çünki insanlar müsəlmandan əlində olan malın hamısının xərclənməsi tələb olunmur. Yəni onun sahib olduğu malın bir hissəsini xərcləmək tələb olunur. Və min mərazəqənahum. Və o ki qaldı zəkatə zəkat yəni ümmi götürdükdə nisbət baxımından azdır və ümumiyyətlə insan nəfsi xəssizlik üzərində yaradıb. Belə bir ki, insanın fitrətində, təbiətində bu xəssizlik vardır. Yəni az olanda xərcləmək, yəni insana asan gəlir. Yəni bu bundan öncədə keçdik ki, tək zəkatə aidd yox, zəkatdan əlavə xərcləmək də bura aiddirmi? Və burada ümumi gəldiyi üçün zəkatdan əlavə xərcləmək də Yəni bura aiddir. Və həmçinin Allah Taala İsra surəsində buyurur: "Vala te'ali yadeka maglulan maglulatan ila unuqik wa la tabsutha kullal basti fataquda maluman mahsura." Yəni əlini qoynunda gizlətmə və nə də tam şəkildə açma. Yəni israfçı olma və xəssizlik də etmə. Yəni sonra peşman olmuş halda oturarsan. Eee və burada təfsirçilər gətirir ki, yəni sən sonra öz nəfsin səni önü, özünü qınıyar. Yəni tam eee yəni xərclədiyin üçün və həmçinin e, kimə xərcləmək vacibdirsə, onlar da səni qınıyarlar. Yəni başqalarına xərclədiyinə görə Və həmçinin insan tam xərclədiyi zaman öz ehtiyaclarını da sonra yerinə yetirə bilmir ə, və ola bilsin ki, bundan sonra başqasına da möhtac, yəni ola bilər. Yəni ümumiyyətlə tələb olunmaq baxımından insandan tələb olunmur əlində olan bütün malını xərcləməsi, amma o ki, qaldı, yəni icazəlidir, icazəli deyil baxımından Şatib Rəhiməullah burada təfsilat gətirir. Və deyir ki, bu insanlara baxır, insanlara qayıdır. İnsanlar baxımından fərqlidir. Kimindir Allah bu aləsində yəqinini kamildirsə. Yəni yəqin olaraq inanır ki, Allah təala onun əvəzini verəcək, onun savabını verəcək və həmçinin dünyada da onun əvəzi veriləcək və eyni zamanda axirətdə tam şəkildə savabı ona veriləcək. Əgər belə bir yəqini varsa, Onda insan də əlində olan hər bir şeyi xərcləyə bilər. Əgər bir şərtlə ki, bundan sonra əlində olanı xərclədildikdən sonra insanların əlində olana göz dikməyəcəksə. Amma belə bir haldadırsa, hətta bütün malında insan deyə xərcləyə bilər. Və buna görə insan qınanmır. Və buna dəlil olaraq gətirirlər Əbu Bəkir rədiyallahu anhunun feilini. Əli Peyğəmbər sallallahu əleyhi və səlləm insanları xərcləməyə çağırdığı zaman və Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Bəkrə deyir ki, sən ailən üçün nə saxladın? Və o da deyir ki, "Taraktu lahumullaha və rasula", mən onlara Allahı və Rasulunu saxladım. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm onun, yəni Əbəkir rədiyallahu anh bütün malını xərcləməsini qəbul edir, yəni etiraf edir, inkar etmir. amma Umar radiyallahu anhu isə malının ə, yarısını yəni xərcləyir. Həmçinin tövsiyə barəsində isə insan öldüyü zaman ə, malının üçdə birindən artıqını vəsiyyət etməyi Peyğəmbər sallallahu alayhi və sallam yəni qadağan etmişdir. Yəni vəsiyyət nədir? Vəsiyyət yəni insan öldüyü zaman Yəni malının sədaqə üçün verilməsini tövsiyə etməsinə vasiyyət deyilir. Yəni bəzən olur ki, insan, yəni artıq hiss edir ki, dünyadan köçür və malının hamısını sədaqə verərək savab qazanmaq istəyir. Məsələn, insan həyatda ikən nə qədər ki, məsələn, yaşayır, e, yəni həyata ümidi var, yəni ondan malının hamısını xərcləyə bilər. Amma artıq son anlarda Peyğəmbər sallallahu əleyhi və səlləm Yəni 3-dən birindən artıqını xərcləməyə qadağan etmişdir və hətta demişdir ki, "Vəsulusu kəthir", hətta 1/3-i də çoxdur. Yəni bəzən olur ki, insan hamısını xərcləyib və ya xoşdur başqa məqsədlər ola bilər, yoldaşına əziyyət vermək, bu kimi niyyətlər də ola bilər və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm səbəb olaraq gətirir ki, "İnəke əntədara, vərəsetuk əğniyə xeyrün min əntədara və alətan yətəkkəfūnə nnas." Lisandil öz varislərini Zəngin özündən sonra saxlamağın, tərk etməyin, onları əl açıb insanlardan dilənçi vəziyyətində, istəyəc vəziyyətdə saxlamağından daha xeyirlidir. Yəni xülasə odur ki, yəni bu məsələ insanlara görə dəyişir. Yəni kimin yəqinə güclüdürsə, yəni əlində olanı hamısının da xərcləyə bilə, bunda da bir bir şey yoxdur. Əgər bir şərtnə ki, bundan sonra insanlara möhtac olmayacaq və insanlara əlində olanına göz dikməyəcəksə Amma tələb olunmaq baxımından, yəni insandan əlində olan hamısının xərcləməsi tələb olunmur. Çünki ayədə gəlir ki, "Və minmə razaqnəhum yunfiqun onlara verdiyimiz ruzidən." Və daha yaxın olan odur ki, yəni bir hissəsini, yəni xərcləyirlər. Və həmçinin burada yəni insan bunu oxuduğu zaman düşünməlidir ki, onun xərclədiyi Allah Taalanın verdiyi ruzidir. Yəni Allah Taalanın bəxş etdiyi nemətdir. Demə Allahın verdiyi ruzunu xərcləmək o müttəqilərin sifətlərindəndir. Hansı ki onlar o Quranla faydalanırlar. Əgər də insan də bu mənanı düşünərsə, yəni onun xərclədiyi onun deyil Allahın ona bəxş etdiyi ruzidir e, və onda artıq insan daha yaxşı könül xoşluğu ilə o malı xərcləməsinə səbəb olur. Deməli fikir verəndə de, Allah Taala özü verir. Yəni, yəni o ruzi Allah Taala tərəfindəndir. Amma sonra deyir ki, yəni onun bir hissəsini ver, sənə daha çox mükafat yeni verəcəyəm. Və eyni zamanda bununla nəfslər xəssislikdən təmizlənir. Və eyni zamanda əgər mala nəsə qarışıbsa, mala qarışıq varsa, onun da təmizlənməsinə səbəb olur. Və həmçinin insanın xərcləməsi mala bərəkətin verilməsinə səbəb olur. Ümumiyyətlə insan bilməlidir ki, onun qazandığı bu mal dövlət, onun gücünə görə deyil onun zəkasına görə deyil. Baxırsan ki, o o zəkalı insanlar, professorlar heç varlı da değillər. Yəni amma baxsan insan heç bir şey bilmir, zəngindir. Yəni bu da açıq-aydın onu göstərir ki, bu Allahın e, bəxş etdiyi bir şeydir. Ruzi Allahdandır. Və həmçinin digər o məharət yolları ilə də əldə olunmur. Bu Allah Taala'nın ruzisidir. Allah Taala bunu bəndələrindən istədiyinə bəxş edir. Və Allah Taala hər hansı bir quluna ruzi verərsə, genişlik verərsə və o da ə, sıxıntıda olan qardaşlarına genişlik etməkdə səbəb olmalıdır. Hər hansı bir sıxıntılar üz verdiyi zaman və Allah Taala bundan sonra onun verdiyinə görə də onu həm tərifleyir, həmçinin onun üçün bağışlanmağın e, səbəb olur Allah Taala tərəfindən bağışlanmasına. Və Allah Taala e, şükredərək onun mükafatını daha da artırır. Yəni çünki Allah Taala şakurdur. Allah Taala insanın etdiyi, verdiyi balaca bir sadaqəni böyüdərək qəbul edir. Və eyni zamanda insanın özünün də bunu verməsi Allah'a olan şükürdən sayılır. Və həmçinin vamin məvazaqnahum yunfiqun vallaha verdiyimiz ruzidən onlar xərcləyirlər. Yəni bu tək zəkatə aid olmadı və burdan da həmçinin fayda olaraq götürülür ki, digər xərcliklər də bura aiddir. Yəni zəkatdan əlavə olan Yəni insan imkanından xərcləməsi. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İttaqun-narə vəlâu bi <Sessizlik> şiqqit tamrah." Yəni xurmanın yarısını belə verərək cəhənnəmdən qorunun. Deməli insan xurmanın yarısını sədaqə verməklə də cəhənnəmdən qorunmasına səbəb olur. Allah təala buyurur: "Həmen ya'məl misqala zarratin xeyran yara." Yəni kim zərrə qədər bir xeyir əməl edərsə onu görəcəkdir. O mən ya'mal mithqala zarratin şerrən yara. Və kim zərrə qədər bir şər əməl edərsə onu da görəcəkdir. Yəni dünya tərəzilərində o zərrə çəkilmir. Hətta qızıl çəkən tərəzilər belə zərrələri çəkə bilmir, amma qiyamətin tərəzisi isə o zərrələri də çəkəcəkdir. Və Aşə rədiyəllahu anhə yəni üzüm dənəsini sədaqə verir. İrar xalqın Bir var üzüm dənəsini sədaqə verir və sonra deyir ki, "Kəm fiha min miqal zarrə." Yəni bax, yəni deyir bu dənədə nə qədər zərrələr vardır. Və ona görə insan deyə Allah yolunda xərcləyərkən xərclədiyini aşağı görməməlidir. Demədi ki, deməsin ki, ə, bu balaca bir şeydir, mən bunu yox, mən çalışım böyük bir şey verim. Yəni hətta az olsa belə onu verməkdə axır baxmamalıdır. Ola bilsin azdır azdan verməlidir. Çox olduq zaman çoxdan, necə ki Allahutaala buyurur: "Liyunfiqdu sa'atin min sa'ati", yəni imkanı olan dey imkanından versin. "Wa man qudra 'alay rizqihi falyunfiq mimma ataahu". Yəni kimin ruzisi daralarsa, sıxıntı içərisində olarsa, Allahutaala ona bəxş etdiyindən versin. Yəni ona uyğun şəkildə versin. Yəni xülasə budur ki, bu sədaqələr az olsa belə Mömin onu aşağı dəyərsiz görməməlidir. Əmin mərzaq nəhum yunfiqun. Yəni onlara verdiyimiz ruzidən onlar xərcləyirlər. Və həmçinin burada xərcləyərlər deyildiyi zaman nə xərcləyərlər qeyd olunmadı. Və yaxud da kimə xərcləyərlər qeyd olunmadı, bu ümumi olsun deyə. Yəni valideynlərə xərləmək bura aiddir, evlad, insan öz övladına xərləməsi bura aiddir, həyat yoldaşına xərləməsi bura aiddir. Yəni bu xərcliliklərin hamısına görə insan savab qazanır və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Hətta loxma taba'uha fi fi imratika, yekun ləka biha əc." Hətta yoldaşının ağzına qoyduğun loxmada belə, sən ə, əcir mükafat qazanırsan. Və insanın öz övladlarına xərclədiyinə görə, ailəsinə xərclədiyinə görə, valideynlərinə xərclədiyinə görə, qohumlarına xərclədiyinə görə savab qazanır. Bu həm qohumluq əlaqələrini birləşdirmək baxımından savab qazanır və eyni zamanda sədaqə savabı qazanır. Çünki hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Fikulli kebidin əcr, əcrun", yəni hər bir ciyərdə əcər vardır. Hər bir digərdə. Başqa rivayətə fi kulli kabidin ratbin əcər. Hər bir yaş ciyərdə əcri var. Nə deməkdir? Yəni hər bir canlıya olunan yaxşılıqda, yəni insan savab qazanır. Və həmçinin insan, yəni qohumlara etdiyi yaxşılıqda və buna görə insan qohumlara, evlad evladlarına və həmçinin həyat yoldaşlarına verdiyində ağır görməməlidir xəjliyini. Ə, və bu ən gözəl, ən yaxşı nəfəqalardan, xərcliklərdən sayılır. Və ən üstün, ən uca. Və həmçinin ə, qohuma ə, qonağa edilən hörmət, qonağa olunan yaxşılıq. Bəzən insan deyir, qonaq gələndə elə bil ki, ona ağırlıq çökür, xoşlamır. Ə, amma insan bilməlidir ki, qonağa olunan yaxşılıq, hörmət də Allah yolunda olan yaxşılıqdan sayılır. Münafiqlərdir. E, yəni hər hansı bir şey xərclədikləri zaman bunu ziyandan hesab edirdilər. Yəni elə bil ki, ə, xərclədiyi zaman o artıq getdi, yəni o boşa getmiş kimi hesab edirdilər. Malından bir hissəsi elə bil ki, kəsilmiş kimidir. Ona qayıtmayacaqdır. Bu kimin hərəkətidir? Allah və Qiyamət gününə inanmayanların hərəkətidir. Sababa mükafatına inanmayanların Və bəzən də insan hətta inanmadığı üçün yaxşılıq əsə belə özündən o ittihamı dəf etmək üçün verir. Ona ittiham yönəlməsin deyə falan ki eş qonağına baxmadı. O baxımdan, yəni yaxşılıq edir. Allahdan savab umaraq yox. Çünki onda yəqin yoxdur. Amma mömin insan isə qonağına yaxşılıq edir, hörmət edir və bunu ibadətdən hesab edir. Allah'a yaxınlaşdıran bir əməl olduğunu düşünür. Və həmçinin ona savab gəlir, bərəkət gəlir. Hətta İbn Qayyim Rəhimullah deyir ki, mənim üçün deyir, qonaqdan daha sevimli bir şey yoxdur. Çünki deyir, onun ruzisi Allah'a aittir, savabı mənə aittir. Qonağın ruzisi Allah'a aittir, savabı isə mənə aittir. E, Və həmçinin burada e, nə həjләнir, o da qeyd olunmub. Və bu da yenə ümumi olsun deyə. Yəni xərclənən şeylər də çoxdur. Mal da ola bilər, insan malını xərcləyir. E, və həmçinin bura daxildir. Eə, cəh deyilir, cəh, yəni insanın tanışlığı. Tanınan insandır. Eə, yəni mal xərcləmir, tanışlığı ilə hər hansı bir işi yoluna qoyur. Yəni ona görə alimlər gətirir ki, tanışlıq özü, yəni insanın hər hansı bir hörmətinin olması belə insanlar arasında, yəni bu özü bir ruzidir. İnsanın hörmətinin olması bir ruzidir. Ona görə o hörmətini də çalışmaaldır insanların xeyrinə yönəltsin. Yəni vasitəçilik etsin, şəfaət etsin insanların işlərinin düzəlməsi üçün və yaxud da hər hansı bir problemin dəf olunması üçün və həmçinin elimdə Elm də ruzidir. Deməli xərclənən şeylərə aiddir. Mal, insan malını xərcləməlidir, hörmətini xərcləməlidir və həmçinin elmini, çünki elm də elm də ruzidir. Elmini xərcləməlidir ki, ondan faydalansın. Elm Allah Taala'nın bəxş etdiyi bir ruzi sayılır. Deməli Allah Taala'nın bəxş etdiyi hər hansı bir ruzidən gələk insan onu xərcləməlidir, elmini də xərcləməlidir və xəssizlik etməməlidir. Və bunun da səbəbləri, yəni çoxdur, müxtəlif siniflər də vardır. E, və həmçinin insan baxmalıdır, yəni kimə verilir? Yəni layiq olanlara verməlidir. Və həmçinin bunu da verdiyi zaman Allah Tələdən savab ummalıdır. Və mimma razaqnahum yunfiqun. Onlara verdiyimiz ruzidən onlar xərcləyirlər. Yəni bu da həmçinin onu bildirir ki, Yəni bu ruzi Allahındır. Yəni sən xərclədiyin zaman bilməlisən ki, bu Allahın sənə bəxş etdiyi bir nemətdir. İndi baxın đi burada necə gözəl tərtiblə gəlmishdir. Allah təala möminlərin sifətini vəsf edir. O möminlər ki, o sifətlər onlarda olarsa, onlar Quranla faydalanarlar. 1-ci ən mühüm olan gəlir ən mühüm olan hansı ki hər bir an onda olmalıdır o da imandır ellədinə yu'minun bil geyb və kəsler ki qeybə iman gətirəllər yəni qeybə iman gətirmək hər kəsə aittir və hər bir vaxta aittir zəngin insana kasıba alimə cahilə böyüyə kiçiyə yəni bunlar hamısı iman gətirməlidir və bunun üzərində sabit olmalı yoxsa yəni digər əməllər onlardan qəbul olunmaz Və həcmçin qeybə iman gətirmək, Allah'a, mələklərinə və digər qeyb məsələlər iman gətirmək bura daxildir. Və bundan sonra gəlir namaz. Namaz isə mükəlləflərə aiddir. Müəyyən bir bəlli vaxtlardadır. İman kimi deyil. İman hər anda insanın insanda olmalıdır. Amma namaz isə vaxtı çatdığı zaman bəlli vaxtları vardır. Və yəqimunəssala o kəsләр ki, namazı iqama edərlər. Yəni xüsusən də fərz namazları və sonra isə nafilə namazlarını. Və sonra gəlib amin marazaqnahum yunfiqon və onlara verdiyimiz ruzidən xərcləyirlər. Və üçüncü isə gəlir ki, maldır. Yəni mal da hər kəs buna sahib deyil. Və bundan sonra bunu, yəni zəkatə yönəldənlər oldu və həmçinin də ümumi gətirənlər oldu. Ə, yəni daha yaxını olandır ki, yəni insa həm zəkatını verməlidir, zəkatdan əlavə də çalışmalıdır ki, cəhənnəmdən qorunmaq üçün Allah yolunda, yəni xərcləsin. Və həmişə amin mərazaqnəum yunfiqun və burda indiki zaman feilində gəlmishdir. Və bu da onu bildirir ki, bu davamlı şəkildə olmalıdır. Yəni bəzi insanlar ə, yəni malları çox olduğu zaman, milyonlarla pulu olduğu zaman onlara görsən zəkat çıxartmalıdır. Milyon zəkat çıxartma ona ağır gəlir ilk məndən 10 il əvvəl çıxartmışam malımı və hər il ona çıxartması ağır halbu ki, o hər il malının zəkatını, yəni çıxartmalıdır. Amma, yəni elə elə deyir ki, bəzən, yəni Allah'a minnət qoyanda ki, mən çıxartmışam yəni 10 il əvvəl bütün malımın zəkatını çıxartmışam, yəni yenidən çıxartma ehtiyacı yoxdur. Çünki milyonlar olduğu olduğuna görə ona ağır gəlir və bunun da elədir ki, Allah Taala ona bəxş etdiyi bu malla Allah'a, yəni minnət Yəni qoymuş olur. Və ona görə insan bilməlidir ki, malını e, nə qədər çıxardarsa, o mal həm azalmır və üstəlik malına, yəni bərəkət verir, zəkat malı təmizliyir, çünki zəkat sözünün mənası həm təmizlənmək və həmçinin böyümək sözündən götürülüb. Yəni malı həm, həm malı təmizli və həm də malı çoxaltdır. Qəzər Rəhiməullah bir misal gətirir və deyir ki, yəni elə bir ki, onun misalı bir sürü qoyundur və içərisində bir xəstə qoyun var. Əgər dissən xəstə qoyunu kənarlaşdırmasan, o xəstəlik sürüyə keçərək sürünü məhv edəcəkdir. Əgər sən onu kənarlaşdırırsan, yəni sürü salamat qalacaq və həmçinin onun çoxalmasına səbəb olacaqdır. Və zəkat da belədir. Yəni insan bəzən elə bir çıxardanda ona azalmış kimi gəlir, əksinə o zəkat malı çoxaltdır. Və Allah Taala'dan istəyirik ki, Qur'anı bizim qəlbimizin baharı etsin, kökümüzün nuru etsin və Qur'anla bizim kədərlərimizi itirsin və unutduğumuzu bizə xatırlatsın, bilmədiyimizi Quranla bizə öyrətsin və gecə və gündüz layiqincə şəkildə Quranı oxunmağa müvəffəq etsin. və sallallahu alaihi və səlləm Muhammed və aləhi və səhbi və səlləm